Yaxşı məsələ, düzgün məsələ. Mənə kərəmimizdəki birinci oyun Slender The Killer 2. Kənarımız hali yəni, like-lə əyəməsən, patifşəsən, köpətür vasız, bu kənar həm zor olub getdərdi, Allah ələsə. Kənarımız həm rüvacını indi başlədik. Fəqət horror oyun çıxararız. Bismillah, mənə başla vaqlıq. İnşallah hali həmə zor olub getdər. Bədir, nə başıdan qorxuşlu ya. Nə duyuləsə, ezi medium ha. Otdan çəsiyə qoyur eləyik. Oooo, kimdir oynayan mı oyunu? Oynayan bu sələrin kəmin tələdə yazıb qaldır ilə. Nə bu? Var idi ha? O? Əkələr, avaz qoxdu yaptı mənəcə. Avazı qoxdu yaptı. O az da ucu qoxdu var yəbdi. Kitab tapışımız gerək, gerək, gerək. Bitti kitab yox. Nasıl işte yapıyor hekele? Bu kalit taptım hekele. Yaptı. Kim hop aldı? Şu böyle yok. Vay onun. Hətələ qoxdu vardı ya. Qaç gerək əkən. Qaç deyək ələ. Əkələ. Yürək qomadı. Yürək qomadı. Məsələ gətə qınçıladı uçuruş gerəyəm ki. Əkələ qoxu yəpə. Otağım bunu oynamam oyunda. Uy on. Uy yibana şike. Opa. Opa on kukti yaptı. Ekele opa kukti kanak kutular ki bundan. Əcələ, əgər oynayam, əsələrin yenə bir təqətər yəpən kəmintlərdə qoyulur ilə. Kim oynayam, əsələ, əgər bu oyunda. Bir keçir olduk. Yəni, o vazı işləyə atdı, əcələ. Cimop aldı. Uy, acele gördüleyim mi? Gördüleyim mi acele? Hattan hem mi oynayayım inkirdim? Uy, cel... Görüb təkələ. Çıxıb deyilik ki.
Hacer abi bu oldu. Hop billet. Hacer'e. Hacer'e. Ki yaptı polen opak ki yaptı. Opak ki yaptı Hacer'ler. Opak ki yaptı Hacer'ler. Koşti koşti. Hop tüzelerin. Şehitte tuhtat eli. Doğamın ikinci kısmını çıkarıp yereme. Hazır gele. Yüreğim ben güzeldi. İçe devam edeceğiz bu yedeyim. Gele hop değil. Bugün çıkarım. Bugün keçip et çıkardı. Daha olası bugün saat 9'da premier akı vereme gel. Şehitte de tuhtat duramız. Tüm akala, şetide. Akala, akala, şetide. Bugün 9'da premier akala. Akala, iltimos like ve patuske ayamayla. Kanal hali yangi. Bizem endi boshladi. Hayajon bor-da. Rahmat akala. Görüşmek üzere.